mənim yanında qaldı. Elə oturdu, saat 3-əcən. Gördün yarısına kimi söhbət elədik. Yani, söhbət eləyəndən sonra ki, səhər yatdıq. Yatan isə səhər durdu, namazını qıldı. Çörək saat 7 görüşdük, yola saldım. Bilseydim bir belə ömrü güdət. Hiç o 8 gün mən o yanına çıkmazdım. Oturardım, koyardım, işler tökülüb qalardı. Beni çok Beləcə, ölümə doğru yol aldı Mübariz. Hər gün planlaşdırırdı atacaq addımı. Hətta hərbidəki əskərlər belə onun bir-iki gün əvvəldən xeyli fikirli gördüklərini, bir neçə gün əvvəl yeməkdən də imtina etdiyini dedilər. Televizora baxıram, dedi, ürəyimə damıb ki, öləcəm. Belə bir sözdür. Dedim, Allah eləməsin. Ona nə öyrənmisən? Ona vətən sevməyə öyrənmişəm ilk öncədə. Necə vətən sevmək lazım, necə vətən xidmət eləmək lazımdır. Çünki o bir insan kimi, bir şəxsiyyət kimi, hərbi kimi, yox, bəlkə o mülkə həyatda da yaşasaydı, o vətəni daim sevirdi. Hamı məsləhət gördü ki, yəni, xidmətini eləsin kişi kimi. Bunun 8:00-da məşq eləmək vaxtı idi. Bütün özü ilə bərabər əsgərlər də yığırdı ki, hətta mən idman eləmək insan, mənə də maraq yaratmışdı məndə. Bu idman eləyə vətənpərvərliyi haqqında danışırdı bunlara. Mən baxıram, sən ona çox oxşayırsan. İnşallah, tək oxşayım onu. Tək elə bir insan oxşayım mən. Fəxr edirəm ki, onu oxşasın. Mən sevinirəm ki, o arzusuna çatdı. Tək ki, bu hamımıza qismət olsun. Nəinki mənim üçün, o bəlkə bütün Azərbaycan ordusu üçün bir nümunədir. O xalqı qaldırdı ayağa, vətəni qaldırdı. Bildirdi ki, yəni, vətən sevmək lazımdır, vətən var. Məzuniyyətdən geri döndüyü bir neçə gün içində bir xeyli valideynləri ilə əlaqə saxlamışdı Mübariz. Hətta valideynlərini yavaş-yavaş öyrəşdirmək üçün bir dəfə də zəng vuraraq başqa səslə atasına Mübarizin dostudur danışan, Mübariz ermənilərin üstünə getdi, döyüşə, ölməyə deyib. Dəstəyin bu başında atasının iniltisini eşidib, ürəyi dayanmayıb tezcə, ata, mənə Mübarizdir, narahat olma, zarafat edirdim, bağışla demişdi. Eyləncək bir xəbər vermişdi. Onda da qorxduq, dedim, ay, bala, biz yazıq, axı, bizi niyə qorxuzursan, biləncək. Amma onun son zəngini bugünə qədər valideynləri unutmayıblar. Ayın 17-si günü zəng eləmişdi, saat 11 idi. Mənlə danışmadı heç, düz ağırlı belə. Gördüm belə, zəng eləyib mənə, ancaq əsgərlərlə söhbət eləyir. Deyir, qapını örtün oradan, belə, elə bir şey hirsdidir. Sonra mənə cavab verdi, dedi, anam oradadır, dedi mənə, dedi, ver anama telefonu. Aldım telefonu, bax, atasına o cür deməyib. Atasına gənə də deyib, maaşlarımız köçüb, maaşımı alarsan, buradan bizi alırdıq, rayondan alırdıq. Dedim, bu nə təyərsən, indi nə təyərsən, bala? Dedi, mənim keyfim lap yaxşıdır, məndən sarı narahat olmayı, mənim keyfim yap yaxşıdır. Bol-bol sadağalar payla, gənə telefonda özümə. Bol-bol sadaqlar payla, ibadətinizi vaxtında eləyin. Hamımız namaz qalırıq. Bir də uşaqları evləndir. Dedim, boş üstdən, nə deyək? Gənə mən heç nə şübhələnmədim. O məktubda yazdığını deyə bilmədim. İstəyirdi ki, onu deyə bilmədim. Danışıb qutarandan sonra, dedim, ədi, yoldaşıma dedim, dedim, ədi, yaman böyle şeydən, həyəcanla danışırdı uşaq. Elə bir o qavarsan, Təlaşla, elə bir tələsə-tələsə sözü dedi, harasa elə bir gedirdi. Dedi, az orada tutmur, dağda tutmur. Valideynləri ilə telefonla danışdıqdan sonraki günü necə keçdiyini çoxları bilmir. O günün bütün təfərrüatını indi, onunla bir otaqda yaşayan və bütün gününü bir yerdə keçirən komandirindən öyrənəcəksiniz. Qeyd edim ki, komandir Tural Həsənov Mübarizlə bağlı bir neçə dəfə başqa kanallara müsahibə versə də, o gün baş verənləri bütün gerçəkləri ilə yalnız bizim kanala və ilk dəfə ətraflı danışır. Haradasa saat 10-un yarısıydı. Dedi, Mübariz, sən cavab deysən, şəxsiyyəti düz yat komandasına. Dedi, baş üstü. Elə bu moment, bu anda ateşkəs pozuldu. Amma elə də güclü, amma az. Dedim, mən qal, dedim, mən də gəlin bir, dedim, yox, sən qal burada şəxsiyyətin üstündə, mən qalxıram. Mən qalxana yaxın bu şəxsiyyəti düzdü, mən qalxdım ki, posta. Gördüm, atışma var, amma o qədər də yox.
Biraz kaldım oradasa 20 dakika, 25 dakika kaldım. Sonra gördüm bunlarda daha da güclendi atışma. Ama evvel biz tarafa atılırdı. Ama indi öz hislərində atışma gedir. Özüm də məhətdə qaldım ki, bu bizi atmırlar, necə atırlar öz hislərində. Düşdüm aşağı. Aşağı düşdüm. Kazarmanın ağzına çatanda dedilər, gördüm şəxsiyyəti yoxdur. Yaxınlaşdım, dedim, gezir İbrahim abana. Dedilər, qalxdı posta. Dedilər, qalxdı posta. Dedim, axı, mən postdan gəlirəm. Görmədim, onu bir dənə yollar. Təzədən yenidən qalxdım yuxarı, gördüm yoxdur. Telefonla da mobilisində zəng vuram, zəng çatmadı. Birinci çatdı, sonra zəng çatmadı. Zəng çatmadı, zəng vurdum, bölük komandama arz edədim ki, mübariz yoxdur. Nəsə ürəyimə dandı. Getdim. Elə bir ki, ürəyimə boşaltmaq üçün attım ora. Avtomatla attım. Özünüz avtomatdan gülə attınız. Bəli, amma gözlərim dolub pis hiss edirəm özümü. Ata-ata da bunun dediyi sözləri yadıma düşür. Mübariz artıq geri dönməyəcəkdi. O öz missiyasını başa vurmaq üçün bir dəfəlik gedirdi. Amma arxada ona nigaran qalmasınlar deyə valideynlərinə bir ağrı acılı məktub yazıb qoymuşdu. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu eləməliyəm. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz Mübariz. Haqqınızı halal edin.